Salam, əziz abituriyentlər və müəllimlərin işə qəbul imtahanına hazırlaşan MİQ müdavimləri. Çoxsaylı istəklərinizi nəzərə alaraq bu günləri mən sizə ibtidai icma mövzusu haqqında DİMİN 2023 nəşri üzərində testlərimizə baxacağıq. Azərbaycan ərazisinin ibtidai icma cəmiyyəti haqqında bu mövzu Azərbaycan tarixinin 6-cı sinif kitabının birinci dərsini əhatə edir. Və biz orada paleolit, mezolit, neolit, eneolit və tunc dövrlərinin hər birinin geniş izahını görürük. Dərsi mövzunu oxuduqdan sonra test üzərində işləyərək biliklərimizi daha da möhkəmləndirə bilərik. Əgər siz ibtidai icma ilə bağlı olan testlərdə həll eləməkdə çətinlik çəkirsinizsə, gəlin bir yerdə işləyək və öyrənək. Baxaq birinci sualımıza. Birinci sualımızda Azərbaycanda alt paleolit öyrənilmişdir deyir. Əziz abituriyentlər, Azərbaycanda alt paleolit Azıq mağarasından əldə edilən tapıntılar əsasında öyrənilmişdir. 1. C bəndi. A. Baxın. A. Azıq mağarası alt paleolit dövrünə. Biz deyirik ki, oradan öyrənmişik. İkinci sualımıza baxırıq. İkinci sualımızda isə bizə deyir ki, Neolit dövründə nə? Yəni biz burada tapmalıyıq ki, bunların hansı Neolit dövrünə deməli aiddir. İlkin əkinçilik vərdişlərinin meydana çıxması adından gördüyümüz kimi ilkin əkinçilikdən danışanda biz ibtidai əkinçilik nəzərdə tuturuq və bu deməli aiddir mezolit dövrünə. Müxtəlif sənət sahələrinin meydana gəlməsi. Aha, burada dayanırıq. Çünki həqiqətən də neolit dövründə müxtəlif sənət sahələri yarandı. Misal üçün dulusçuluq, dəri işləmə, saxsı qablar üzərində müxtəlif deməli təsvirlərin verilməsi, toxuculuq kimi sənət sahələri yarandı. Bu doğru cavab ola bilər. Bunu götürə bilərik. Heyvanların əhliləşdirilməyə başlanması. Heyvanların əhliləşdirilməyə başlanması da mezolit dövrünün deməli baş verən bir prosesidir. Yığıcılıq və ovçuluğun əsas məşğuliyyət sahəsi olması bu dövrdə biz mezolit dövrünə götürə bilərik. Heyvanlara daha uzaq məsafədən ovlamağa başladı. Bu da ox və kaman ixtirası nəticəsində mezolit dövrünə aid olan bir hadisədir. Bu isə müxtəlif sənət sahələrinin meydana gəlməsi isə neolit dövrünə aiddir. Keçirik növbəti sualımıza. Növbəti sualımız üçüncü sualımızdır. Baxaq bura deyir. Bu sualda alt və deməli orta paleolit. Alt və orta paleolitin ümumi cəhət hesab edilir. Bizdən ümumi ikisinə aid olan cəhət istəyir. İctimai əmək bölgüsünün baş verilməsi. Uşaqlar, ictimai əmək bölgüləri erkən tunc, orta tunc və son tunc dövrünə aiddir. A bəndi aid deyil. İlk əkinçilik vərdişlərinin yaranması yuxarıdakı testdə dediyim kimi bu ox və kaman ixtirası nəticəsində belə deyək, ibtidai əkinçiliyin əsası qoyulmuşdur və bu B aiddir. B daha doğrusu mezolit dövrünə aiddir. Neandertal adlanan yeni insan tipinin mövcud olması deyir. Neandertal insan tipi orta paleolit dövründə yaransa da, alt paleolit dövründə bacarıqlı insan mövcud olmuşdur. Ona görə bu aid deyil. Ağıllı insanın formalaşması, ağıllı insan üst paleolit dövrünə aiddir. Bu da aid deyil. Əmək alətlərinin daşdan hazırlanması, bəli, biz bütün dövrdə əmək alətlərinin daşdan hazırlanmasını uyğun götürə bilərik. Bu da cavab Y bəndidir. Gələk növbəti sualımıza. Dördüncü suala baxırıq. Dördüncü sualda bizə paleolit və mezolit dövrlərinin ümumi cəhətini soruşur. Paleolit və mezolit dövrlərinin yenə ümumi cəhətini bizdən soruşur. Əkinçilik və maldarlığın əsas məşğuliyyət olması. Uşaqlar, ibtidai əkinçilik, ibtidai maldarlığın əsası mezolit dövründə qoyulsa da, bu sahələrin əsas məşğuliyyət sahəsi olması neolit dövrünə aid. A bəndi aid deyil. İstehlak təsərrüfatının mövcud olması. Bəli, həm paleolit dövründə, həm də mezolit dövründə istehlak təsərrüfatı mövcud olmuşdu. Bunu işarələyək qalsın. Axirət dünyasına inamın yaranması. Axirət dünyasına inam paleolit dövründə yaransa da, mezolit dövründə mövcud idi artıq. Yaranma nəzərdə tuturdu. Yəni biz bunu yalnız paleolit dövrünə aid edə bilərik. Qəbilə icmasının yaranması deyir. Yaranma deyəndə biz bunu üst paleolitə aid edə bilərik. Amma mezolit dövründə qəbilə icması yaranmayıb, artıq mövcud idi. Tayfa ittifaqlarının mövcud olması isə Tunc dövründə artıq mövcud olmuşdur. Burada doğru cavab B bəndidir.
Gələk növbəti sualımıza. Növbəti sualımız 5-ci sual. Uyğun variantı müəyyən edin. Baxaq burada. Ekranı təmizləyək. Burada deyil, uyğun variantı müəyyən edin. Baxaq. İlk şəhər mərkəzlərinin yaranmasını götürüb neolit dövrünə. Xeyr, bu yanlışdır. Çünki ilk şəhər mərkəzləri neolit dövründə yox, orta tunc dövründə yaranmışdı. Bir oran variantı sildik. Sənətkarlığın müstəqil sahəyə çevrilməsi. Sənətkarlıq müstəqil sahəyə çevrilmişdir, yazıb eneolitdə, bir də yazıb orta tuncda. Eneolit dövründə sənətkarlıq müstəqil sahəyə çevrilməyib, amma orta tuncda çevrilmişdir. İki götürə bilərik. İki olan variantlarla sildik. İlk metalın əldə edilməsi erkən dəmir dövrünə yazıbdır. İlk metal eneolit dövründə əldə edilmişdir. Bu variant yanlışdır. Misdi. Söhbət misdən gedir. Oturaq həyata keçirilmişdir. Keçid eneolit dövründə verilib və neolit dövründə verilib. Eneolit dövründə oturaq həyata keçilməyib. 6 yanlış variantı. Eneolit dövründə yox, neolit dövründə oturaq həyata insanlar keçmişlər. Burada yalnız 3 və 5 bizim doğru cavabımızdır. Variant A bəndim. Keçək növbəti suala. Davam edək. Baxaq 6-cı suala. Yenə bizə belə bir test tapşırığı verilib. Burada nəzər yetirək əziz uşaqlar. Deməli burada deyir ki, toxuculuğun yaranması erkən tunca veribdir. Xeyr, toxuculuq neolit dövründə yaranıb. Bir olan variantları sildik. A və B variantı getdim. Neandertal adamın yaranması orta paleolit. Bəli, bu doğru cavabdır. Neandertal adam orta paleolit dövründə yaranıb. Burada bizə qaldı yalnız D bəndi. Diqqətlə baxaq. İlk metalın əldə edilməsi eneolit, bəli. İlk metal misdir. Bu da eneolit dövründə əldə edilmişdir. Doğru cavab D-dır. Baxaq. Kürəraz mədəniyyətinin formalaşması erkən dəmir yox, erkən tunc dövrü olmalı idi. Orta paleolitdə kürəraz mədəniyyəti formalaşmayıb, bu erkən tunc dövründə formalaşıb. Doğru cavab 6-da D bəndidir. Gələk növbəti suala. Növbəti sual 7-ci sual. Baxaq. Azərbaycanda neolit dövrü üçün səciyyəvi idi. Aha, qəşəng sualdır. Siz bilirsiniz ki, ibtidai icma mövzusundan hər il qəbula bir sual düşür. Diqqətlə və belə deyək, səbirlə öyrənəcəyimiz mövzulardan olmalıdır ibtidai icma. İlkin əkinçilik vərdişlərinin yaranması bayaq dediyim mezolit dövrüdür. Metal alətlərdən istifadə edilməsi, metaldan istifadə hələ başlayıb da neolit dövründə, eneolit dövründə, daha doğrusu neolitdə deyirəm, Eneolit dövründə bu aid deyil. Mənimsəmə təsərrüfatının yaranması, mənimsəmə təsərrüfatı, yəni istehlak təsərrüfatıdır. Bu alt paleolit dövründə yaranmışdı. Bu da doğru cavab deyil. Əhalinin oturaq həyata keçməsi, bəli, oturaq həyata keçmə, bu doğru cavabdır. Ev-heyvanın əhləşdirilməsinin başa çatılması eneolit dövründədir. Burada uşaqlar bir şeyə nəzərə yetirək ki, baxın, insanlar oturaq həyata keçdilər. Neolit dövründə. Oturaq həyata keçdikdən sonra oturaq işlər daha çox belə deyə yayılmağa başladı. Oturaq sənət sahələri də ki, o dulusçuluqdur, dəri işləmədir, saxsı qabların üzərində işlənməsidir. Bu toxuculuqdur. Bunlar oturaraq həyata keçirilən belə deyə sənət sahələri idi və bunların hər biri neolit dövrünə aiddir və bu da neolit inqilabı adlandırılır. Keçək növbəti sualımıza. Növbəti sualımız burada. 8-ci suala baxırıq. 8-ci sualda bizə deyir, üst paleolit dövrünə aiddir. Diqqətlə baxaq. İnsanların sürü halında yaşaması. Biz bilirik ki, üst paleolit dövründə qəbilə icması yarandı. Qan qohumluğuna əsaslanan. İnsanların sürü halında yaşaması kollektiv icmadır. Bu, alt paleolit dövrünə aiddir. İnsanların süni od əldə etməyə başlaması. İnsanlar süni odu əldə eləmişlər orta paleolit dövründə. İnsanların kollektiv halda yaşaması, kollektiv halda yaşayanlar deməli bu ola bilər, bunu saxlayaq. Çünki insanlar həqiqətən də kollektiv halda yaşayırlar, qan qohumluğuna əsasən. Bacarıqlı insanın yaranması, bacarıqlı insan yaranmışdır, alt paleolitdə bu uyğun deyil. Oddan ilk dəfə istifadə alt paleolitdə aiddir, bu da uyğun deyil. Bəli, insanların kollektiv halda yaşaması, qəbilə icması qan qohumluğuna əsaslanan qurum idi və insanlar orada deməli, yaşayırdılar kollektiv halda. 9-cu suala baxırıq. Azərbaycan mezolit dövrünün səciyyəvi olmayan deyil istəyir bizdən. Ox və kaman ixtirası əlbəttə mezolit dövrüdür. Heyvanların əhəlləşdirilməyə başlanması əlbəttə mezolit dövrüdür. Tayfa ittifaqlarının yaranması bu orta tunc dövrünə aid. Doğru cavabımız budur. İstehsal təsərrüfatına
Keçidin əsasının qoyulması, bəli, mezolit dövrüdür. İlk əkinçilik vərdişlərinin yaranması da mezolit dövrü 9-da C bəndi. Aha. Keçək növbəti sualımıza. 10-cu sualımıza baxaq. Neandertal adamı aiddir istəyir bizdə. Həm 10-da, həm də 11-də Neandertal adamı istəyir bizdə. Baxaq. Neandertal adam. Neandertal adam bilirsiniz ki, orta paleolit dövrünə aid olan adamdır. Deyir, ilk dəfə daşdan əmək alətləri. Xeyr, elə at paleolit dövründə də daşdan əmək alətləri hazırlayırdılar. Bu yanlışdır. İlk insan məskənlərinin salınması. İlk insan məskənləri at paleolit dövründə salınmışdı. Bu da yanlışdır. İlk dəfə heyvanların əhliləşdirilməsi başlayıb mezolit dövründə. Bu da yanlışdır. Qəbilə icması şəklində yaşaması. Orta paleolit dövründəki insan qəbilə icması şəklində yaşamayıb. Çünki üst paleolit dövründə ağıllı insan yaranıb. Ağıllı insan qəbilə şəklində yaşayıb. Ovçuluq və yığıcılıqla məşğul olması bəli. Orta paleolit dövrünün insanı olan Neandertal adam ovçuluq və yığıcılıqla məşğul olub. Baxaq növbəti suala. Burada da Neandertal adam istəyir. İlk daş alətlərin hazırlanması. İlk daş alətlərini biz dediyimiz kimi at paleolit dövründən başlayıb hazırlamağa. Toxuculuqla məşğul olması. Toxuculuq neolitdə yaranıb. Bu dövr deyil. Oturaq həyata keçmə. Bu da neolitdədir. Qəbilə icmasının yaşanması. Xeyr, qəbilə icması üst paleolit dövründə başlayır. Neandertal adam orta paleolitdir. Ulu icmada yaşaması bəli. Həm at paleolit dövründə, həm də orta paleolit dövründə yaşayan insanlar, yəni həm bacarıqlı insan, həm də Neandertal insan ulu icmada yaşanmışdır. Təmizləyə ekranı. Geçək növbəti suala. Baxırıq burada 12-ci sual. Aha, əla. Uyğunluğu bizdən istəyir. Uyğunluğu müəyyən edin. Uyğun olanı müəyyən edin. Orta daş dövrü deyəndə uşaqlar mezolit dövrü nəzərdə tutulur. Yeni daş dövrü deyəndə neolit dövrü nəzərdə tutulur. Mis daş dövrü deyəndə isə eneolit dövrü nəzərdə tutulur. Bizə verilib orta daş dövrü, yəni mezolit dövründə ana xaqanlığının mövcud olması. Bəli, həqiqətən də mezolit dövründə ana xaqanlığı var idi. Üst paleolitdə yaranmışdı çünki. Sonra verib qəbilə icmasının yaranması. Xeyr, qəbilə icması üst paleolitdə yaranıbdı deyirsə, yaranma nəzər. Əgər yazılsaydı ki, qəbilə icması mövcud olması, bəli, götürərdik. Yaranma deyir, yaranma üst paleolit dövrünə aiddir. Baxırıq, yeni daş dövr, ana xaqanlığının mövcud olması. Bəli, neolit dövründə ana xaqanlığı mövcud olubdur. Yenə burada qəbilə icmasının yaranması deyir, yaranma nəzərdə tutduğuna görə biz burada üst paleoliti götürə bilərik. Mis daş dövrü, birinci ictimai əmək bölgüsü. Birinci ictimai əmək bölgüsü deyəndə biz erkən Tunc'u nəzərdə tuturuq. Burada cavab 1-3. D bəndi. Keçirik növbəti suala. Baxaq. 13-cü suala. 13-cü sualda da yenə bizə eyni tipə bir test tapşırığı verilmişdi. Keçirik 14-cü suala baxaq. Heyvanlar uzaq məsafədən ovlanmağa başlandı. İnsanlar qida ehtiyatını daha da artırdılar. Verilənlər deyil nəyin nəticəsidir? Təbii ki, ox və kaman ixtirası nəticəsində heyvanlar daha uzaq məsafədən ovlanmağa başlanır və insanlar öz qida ehtiyatlarını artırırlar. Söhbət mezolit dövründən gedir. 15-ə baxırıq deyir. Toxuculuq və saxsı qab istehsalının yarandığı dövr əlbəttə bu Neolit dövrüdür. 16-ya baxaq. Mis alətlərinin hazırlanmağa başlanması, təsərrüfatda daş alətlərindən istifadə yenə də devam edirdi bu. Eneolit dövrüdür. Mis daş dövrü. Keçək növbəti suala. 17-ci suala. Dəfələrlə təkrar ediləsi və müəllimlərin də abituriyentlərdən hər gün, hər gün 5 dəqiqə, 10 dəqiqə vaxt ayıracağı bir mövzu olmalıdır İbtidai cəmiyyəti. Çünki bu cəmiyyət, belə deyək də, tez-tez yaddan çıxan bir prosesdir, dərsdir və sürətli olaraq tez-tez bu xatırlanmalı olan bir mövzudur. 17-ci suala baxaq. İlk əkinçilik vərdişlərinin yaranması nəzərdə tutulur. İbtidai maldarlığın əsasının qoyulması. Təbii ki, bu orta daş dövrü, yəni mezolit dövrünə aiddir. 18-ci sualda uyğunluq pozulmuşdur. Ağıllı insanın yaranması üst paleolit dövrü. Bu doğrudur. Orta Tunc dövrü sənətkarlığın müstəqil sahəyə çevrilməsi. Bəli, bu doğrudur. At paleolit dövrü insanları süni oddan istifadə etməsi. Xeyr, at paleolit dövründə insanlar təbii oddan istifadə elədilər. Süni od orta paleolit dövrünə aiddir. Burada uyğunluq pozulub. Mezolit dövrü ibtidai heyvandarlığın meydana gəlməsi. Doğrudur. Bizə məlum olan ev heyvanların hamısı demək olar əhliləşdirildi. Bu da eneolit dövrü doğrudur. 18-də cöbən ekran təmizləyək. Suallarımıza baxaq. 19, 20, 21. Azərbaycanda neolit dövrünü soruşur bizdən. Əla, yenə bir neolit dövrü istifadə olunur tez-tez qəbulda belə tipli suallar.
İnsanlar ilk defa metalla tanış oldular. Hayır, ilk defa metalla Eneolit dövründe tanış olublar. Yanlışdır. Sümük ve daşdan aletler hazırlanmışlar. Okey. Sümükten, daşdan əmək aletləri hər zaman hazırlanmışdır. Bunu götürürük. Sənətkarlıq müstəqil sahəyə çevrildi. Orta Tunç dövründə, toxu əkinçiliyini xoş əkinçiliyə əvəz elədi. Erkən Tunç dövründə, çötmə ilə əlaqəmaldarlıq yarandı. Erkən Tunç dövründə, 19 baya. 20-ci suala baxırıq. Ağıllı insanın formalaşmasının başa çatması, insanların ana xətti ilə qohumluq əsasında birləşməsi və qəbilə icmasının yaranması, bütün bu proses və ana xaqanlığın yaranması prosesi üst paleolit dövrünə aid. 20-də D bəndi. Ekran təmizləyək. 21 və 22-ci suallara baxaq. Bizdən 21-ci sualda istəyir. Uyğunluq gözlənilmişdir. Paleolit dövründə istehsal təsərrüfatına keçidin əsası qoyulmuşdu. Uşaqlar, keçid sözü mezolitdən başlayır. Biz harda keçiddən görsək, biz bunu mezolit körpünü mezolitdə qoyacağıq. Mezolit dövründə bəli, mezolit, mikrolit. Bu düzdür. Neolit dövründə ikinci ictimai əmək bölgüsü meydana gəlmişdir. Xeyr, ictimai əmək bölgüləri Tunc dövründən başlayır. Bu yanlışdır. Tunc dövründə ilk dəfə metaldan əmək. Xeyr, ilk dəfə metal Eneolit dövrünə aiddir. Bu yanlışdır. Dəmir dövründə birinci ictimai əmək bölgüsü, xeyr, dəmir dövründə artıq üçüncü ictimai əmək bölgüsü başa çatmışdır. Burada mezolit, mikrolit, bu bəndi doğru cavabdır. 22-ci suala baxırıq. Daha əvvəl baş vermişdir. Uşaqlar tez-tez məndən bu tipi sualları soruşurlar. Daha əvvəl baş vermişdir. Daha əvvəl deyəndə bizdən uzaq olan hadisəni nəzərdə tuturuq. Yəni ilk baş verən hadisəni. İndi bu variantlar içərisində hansı birinci olubdur? Daha sonra yazılsa uşaqlar bizə daha yaxın olan hadisəni, yəni bu variantlar içərisində ən sonda olan hadisəni seçirik. Misal üçün, insanların toxuculuqla məşğul olması neolit dövrüdür. Atdan minç və qoşqu vasitəsi kimi istifadə edilməsi, deməli bu son tunc dövrüdür. Mikron əmək alətlərdən istifadə mezolit dövrüdür. Birinci ictimai əmək bölgüsü erkən tuncdur. İkinci şəhər mərkəzləri də orta tuncdur. Daha əvvəl, yəni daha ilk baş vermiş hadisə burada mikron əmək alətlərdən istifadə görür ki, mezolit dövrü neolitdən də qabaqdır, son tuncdan da qabaqdır, orta tuncdan da qabaqdır, erkən tuncdan da qabaqdır. Düzdür mü? Mikron əmək alətləri mezolit dövrü dövrünə aid və mezolit bunların içərisində daha əvvəl baş verən hadisədir. Söhbət eradan əvvəl gedir. Ona görə burada biz Z bəndini götürəcəyik. İnşallah indi belə tipli testlər yenə çıxacaq qarşımıza. Gələk növbəti suala. Yenə baxın, belə bir sual var. Daha əvvəl baş vermişdir. 23-cü sualda. Yenə əvvəl istəyir. Yəni ilk, daha əvvəl, daha tez baş vermişdir. Ahiret dünyası inamın yaranması orta paleolit dövrü. Ana xaqanlığın yaranması üst paleolit dövrü. Çötmə yaylaq maldarlığı erkən tunc. Üzümçülük və bağçılıq sahələrinin meydana gəlməsi orta tunc. İstehsal təsərrüfatının meydana gəlməsi isə neolit dövrüdür. Burada təbii ki, biz iki dənə paleolit dövrü gördük. A və B-də. Bunlar daha əvvəl aiddir. Təbii ki, ahirət dünyasının yaranması orta paleolit, ana xaqanlıq üst paleolitdir. Orta paleolit üst paleolitdən daha əvvəl gəlir, daha tez gəlir. Ona görə biz burada A bəndin daha əvvəl deyəndə, yəni daha tez baş vermişdir. Eradan əvvəl olan hadisələri nəzərdə tutur. A variantı doğru cavabdır. Orta daş dövrü deyəndə uşaqlar mezolit dövrünü nəzərdə tutur. Tez-tez çaşırsınız bunlarda. Rabitəli nitq üst paleolitə aiddir. İlk insan məskənləri bu aiddir. Alt paleolitə. İlk əkinçilik vərdişlərinin yaranması, bəli, bu mezolit dövrünə aiddir. İbtidai əkinçiliyin əsasının qoyulması, nəsli qəbilə icmasının dağılması aid deyil, bu aiddir Tunc dövrünə. Əkinçiliyin əsas təsərrüfat sahəsinin çevrilməsi isə bu neolit dövrünə aiddir. Keçək növbəti suala, 25 suala. Azərbaycanda ata xaqanlığının mövcud olduğu dövrdən fərqli olaraq, ana xaqanlığı dövrünü, yəni ata xaqanlığı başlayıb erkən tuncda, ana xaqanlığı isə üst paleolitdən başlayıb erkən tunca qədər davam edib. İndi biz üst paleolitdən erkən tunca qədər olan hadisələrə baxırıq. Misal üçün, metaldan alətlər hazırlanırdı. Eneolit dövründə hazırlanırdı. Bu doğru cavabdır. Əkinçilik və maldarlıq meydana gəlir. Yox, bir dəqiqə diqqətli olaq uşaqlar. Deyir, ata xaqanlığından fərqli olaraq ana xaqanlığı. Metaldan əmək alətləri hazırlanırdı. Həm ata xaqanlığı dövründə də hazırlanıb, ana xaqanlığı dövründə də hazırlanıb. Bu yanlışdır. Fərq istəyir bizdən. Altdan xətt çəkim. Fərq istəyir. Əkinçilik və maldarlıq meydana gəlmişdir. Əkinçilik maldarlıq meydana gəlib mezolitdən.
Bu ana xaqanlığı dövrünə aiddir. Ata xaqanlığında meydana gəlməmişdi. Ana xaqanlığında yaranmışdı. Bu doğru cavabdır. İnsanlar kollektiv halında yaşayırdı. Ana xaqanlığında da, ata xaqanlığında insanların kollektiv halına baxaq. Deməli, hər ikisində mövcud olmuşdur insanların kollektiv yaşaması. Sonra əhali sənətkarlıqla məşğul olurdu. Ana xaqanlığı dövründə əhali sənətkarlıqla məşğul olurdu. Bəli, deməli, neolit dövründə sənətkarlıq sahələri yarandı. Ata xaqanlığı dövründə də insanlar sənət sahələrindən istifadə genişləndirirlər. Göndəri işləmə, dəri işləmə, ondan sonra saxsı qabların üzərində heyvan, quş təsvirləri, sənətkarlığın müstəqil sahəyə çevrilməsi ata xaqanlığın dövründə mövcud olmuşdur. Bu da fərqli cəhət deyil. İnsanlar saxsı qablar hazırlayırlar. Hər dövrdə insanlar həm ata xaqanlığı, həm də ana xaqanlığı dövrünü saxsı qablar hazırlayırdılar. Bu da fərqli cavab deyil. Bu doğru cavab B bəndidir 25-də. Keçək növbəti suala. Baxırıq 26-cı suala. Azərbaycanda 12-8-ci minilliklərdən fərqli olaraq, bizdən istəyir 7-ci minillikdən, yəni uşaqlar, mezolit dövründən fərqli olaraq, bizdən istəyir neolit dövründə baş verən hadisəni. Məsələn, axirət dünyası inam mövcud olmuşdur hər iki dövrdə. Yəni həm mezolitdə, həm də neolitdə axirət dünyası inam mövcud olubdur. Bu fərq deyil. Daşdan əmək alətləri hazırlanırdı. Bu da fərq deyil. Çünki hər iki dövrdə daşdan əmək alətləri hazırlanırdı. Qan qohumluğuna əsaslanan insanlar birliyi, qan qohumluğuna əsaslanan bir insan birliyi deyil, qəbilə icması bu da hər iki dövrdə mövcud olub. Maldarlıq mövcud olmuşdur. Maldarlıq mezolitdə yaranıb neolitdə də mövcud olub. Bu da oxşar cəhətdir. İnsanlar dulusçuluqla məşğul olurdu. Bəli. Dulusçuluq yaranıb neolitdə. Bizə deyir mezolitdən fərqli olaraq neolit dövrü. Bəli, insanlar dulusçuluqla məşğul olurdu. Niyə bəli? Növbəti suala keçirik. Yenə mezolit dövründən fərqli olaraq yenə bizdə burada soruşur eneolit dövrü. 6-4-cü minilliklər eneolit dövrüdür. Bizdən mezolitdən fərqli cəhətin soruşur. Əhali toxuculuqla məşğul olurdu. Bəli, mezolit dövründə toxuculuq yox idi. Eneolit dövründə toxuculuq var idi. Daş alətlər təsərrüfatda üstün yer tuturdu. Hər iki dövrdə üstün yer tuturdu. Bu fərqli cəhət deyil. Sümükdən əmək alətləri hər iki dövrdə var idi. Ana xaqanlıq hər iki dövrdə mövcud idi. Axirət dünyası inam hər iki dövrdə mövcud idi. Keçək növbəti suala. Ekranı təmizləyək. Uyğunluq gözlənilmişdir. Baxaq burada. Deməli, ilkin şəhər mərkəzləri yaranmışdır. Eneolit dövründə xeyr, ilkin şəhər mərkəzləri Orta Tunusda yaranıb. Qəbilənin həyatında qadınlar mühüm rol oynayırdı. Üst paleolit dövründə. Bəli, bu doğru cavabdır. Ana xaqanlığı dövründə. İnsanlar süni od əldə etməyi öyrəndilər. Neolit dövründə xeyr, süni od Orta paleolit dövrünə aiddir. Bu yanlış cavabdır. Daşların deşilməsi və cilalanması neolit dövrünə aiddir. Bu da yanlış cavabdır. İlk metal əldə edilmişdir, misdir. Bu da eneolit dövrünə aiddir, mis daş dövrü. Bu da yanlış cavabdır. Bu da doğru cavab B bəndidir. Neandertal adam üçün səciyyəvi olmayan cəhət istəyir. İbtidai maldarlığın əsasının qoyulması, bəli, İbtidai maldarlığın əsasını qoymuşdur mezolit dövründə. Burada da ağıllı insan mövcud idi. Bu, bunun üçün səciyyəvi cəhət deyil. Neandertal adam ovçuluq və yığıcılıqla məşğul olub, təbiətin hazır məhsullarını mənimsəyib, orta paleolitdə yaranıb və təbii otdan istifadə edib. Amma ibtidai maldarlığın əsasının qoyulması ağıllı insana aiddir. Gedək növbəti suala. Baxırıq. 30-cu sual. Yenə Neandertal adama aiddir. Bunu da keçək. 31-ci sualda mezolit dövründə yığıcılıqla məşğul olan qadınlar toxumların yerə düşüb yenidən düzəldiyini, böyüdüyünü müşahidə edirlər. Onlar ağacla, sümüklə, yeri sivri daşlı torpağı yumşaldıb, ehtiyat saxladıqlar. Yabanı bir toxumlar bir səsini bastırırlar və nəticədə deyir, məhsul əldə edirlər və bu prosesin nəticəsində təbii ki, toxumdan, əkməkdən söhbət gedirsə, ibtidai əkinciliyin yaranması. A bəndi burada doğru cavabdır. 32-ci sualda da yenə yığıcılıqla məşğul olan qadınlar toxumların yerə düşüb yenidən düzəldiyini, böyüdüyünü müşahidə edirlər.
və yenidən məhsul alırlar. Verilən prosesin nəticəsində nə yarandı? Belə prosesin əsasında istehsal təsərrüfatının əsası qoyulmuş oldu. İbtidai heyvandarlıq deyə bilməli, çünki burada toxumdan danışır. Toxum heyvandarlıq deyil. Xış əkinçiliyin əsası qoyulması erkən tunc dövrünə aiddir. Yəni əkinçiliyə görə burada çaşmayasınız. Bu təsərrüfat erkən tunc dövründə qoyulub. Ovçuluq və yığıcılıq bu qədim dövrün peşə sahələridir. Sənətkarlıq neolit dövründə yaranmışdır. Və ibtidai heyvandarlığı dedik ki, heyvandarlığa aid deyil. Toxum istehsal təsərrüfatının əsası qoyuldu. 32Y bəndi. Bəli, belə insanlar özləri istehsal eləməyə başladılar. 33-cü suala baxaq. Bacarıqlı insan, neandertal insan və ağıllı insana aid bizə bir cədvəl verilmişdir. Baxaq. Kollektiv formada yaşamışdılar. Bacarıqlı insan da, neandertal insan da, ağıllı insan da kollektiv formada yaşayıb. Bu 4A hər üçünə oxşar cəhətdir. İlk yaşayış məskənlərini salmışdı bacarıqlı insan. 1B. Orta paleolit dövründə meydana gəlmişdir neandertal insan. 2C. 1B, 2C, 4A. Burada yalnız bu variantı qalır. Baxaq, ağacdan sallar hazırlayırdı ağıllı insan. Oxçaman ixtar eləmişdir mezolit dövründə ağıllı insan. Doğru cavab B bəndidir. 34. Bunu bayaq biletib işlədik. 35. Mezolit dövründə başlayan hansı proses enolit dövrünə başa çatmışdır? Heyvanların əhliləşdirilməsi. Uşaqlar, mezolit dövründə başlayan heyvanların əhliləşdirilməsi enolit dövründə başa çatmışdır. Ana xaqanlığı dövrünə aid olmayan əlamət istəyir. Səsin itkisi üst paleolit dövründə yaranıb, aiddir. Ox və çaman ixtirası da mezolit dövründə yaranıb, aiddir. İbtidai maldarlıq mezolit dövründə qoyulub, aiddir. Heyvanlar əhliləşdirməyə başlaması mezolit dövründə də aiddir. Amma heyvanların qoşqu vasitəsilə istifadə edilməyə başlaması erkən tunc dövründən başlayır. Ata xaqanlığı dövründən başlayır. Bu aid deyil. Yenə ana xaqanlığının dövrünə aid olmayan əlamət istəyir. Ox və çaman mezolit dövrü də aiddir. İnsanların qan qohumluğu ilə birləşməsi qəbilədir, aiddir. Heyvanlara inamın meydana gəlməsi bunu saxlayaq. Toxa əkinçiliyinin yaranması, toxa əkinçiliyi deməli neolit dövründə yaranıb, bu aiddir. İnsanların misdən əmək alətlərinin hazırlanması, bu da eneolit dövründə, ana xaqanlığı dövrünə aiddir. İnsanların deməli heyvanlara inamın meydana gəlməsi, ilk dini ayinlərdən danışanda, ondan sonra heyvanlara inamdan danışanda alt paleolit və orta paleolit nəzərdə tuturuq. Bu dövrdə də neandertal insan, bacarıqlı insan mövcud olmuşdur. Ana xaqanlığı isə üst paleolit dövründə yaranmışdır. Ona görə bu aid deyil. Zəbəndi. Baxaq burada 42-ci suala. Baxaq daha doğrusu bir də yuxarıda 41-ci suala. Bir dəqiqə. Uyğunluğu müəyyən edin. Daş dövrünün paleolit və enolit dövrlərini soruşur. Paleolit və enolit dövrlərini soruşur. Misal üçün uşaqlar, Ulu İcmanın yaranması təbii ki, paleolit dövrünün hadisəsidir. Bunu götürürük. Kürərəz mədəniyyətinin formalaşması erkən tuncdur, sildik. Əmək alətlərinin daşdan hazırlanması, bəli, paleolit dövründə əmək alətləri daşdan hazırlanır. Bir AS olan variant burada yalnız B bəndidir. İndi baxaq enolit dövrünə. Mis alətlər enolit dövründə hazırlanmağa başlanmışdı. Doğrudur. Ana xaqanlıq enolit dövründə mövcud olmuşdu. Doğrudur. Amma toxuculuq neolit dövrünə yaranmışdı. Bu yanlış cavabdır. Burada doğru bənd B bəndi. 42-yə də baxaq. Azərbaycan neolit dövrü üçün səciyyəvidir. Keçidin əsası qoyulmuşdur mezolitdə. Bu yanlışdır. Əhali oturaq həyata keçmişdir neolitdə. Doğrudur. İlkin əkinçilik vərdişləri mezolitdə yaranmışdır. Yanlışdır. Saslı qabların hazırlanması neolitdə yaranmışdır. Doğrudur. 2 və 4-ü burada götürəcəyik. Baxaq fərqli tipli testlərə. Ekranı temizleyelim. 54. suala baxaq. Paleolit ve mezolit dövrü istehsal təsərrüfatının mövcud olması. Paleolit dövründe istehsal yox, istehlak təsərrüfatı mövcud olmuşdu. Bu yanlışdı. Təsərrüfatda daş aletler, bəli, hər dövrdə təsərrüfatda daş aletler üstün yer tutub. 2 doğrudur. İnsanların rabitəli nitqə malik olması. Rabitəli nitqə yaranmışdı üst paleolit dövründə, mezolit dövründə də insanlar rabitəli nitqə malik idilər. Doğrudur. İnsanların ovçuluqla məşğul olması, ovçuluq deməli paleolit dövründə də ovçuluq və yığıcılıq olmuşdu, mezolit dövründə də ovçuluq olmuşdu, ox və çamanda ixtira olunmuşdu, doğrudur. Ulu icmanın mövcud olması, paleolit dövründə mövcud olsa da mezolit dövründə ulu icman mövcud olmamışdır. Hı.
67-ci suala da baxaq. Qəbilə icmasının meydana gəlməsi. Deməli, bir də ekran işarə edir. Qəbilə icmasının meydana gəlməsi. Bəli, bu paleolit dövrünə aiddir. 1A. Dəri işləmənin meydana gəlməsi. Bu neolit dövrünə aiddir. 2B. Əkinçiliyin maldarlıqdan ayrılması. Heç birisinə aid deyil. Çünki əkinçiliyin maldarlıqdan erkən tuz dövründə ayrılıb. İlk metal eneolit dövründə kəşf olunmuşdur. 3A. D. Heyvanların əhəlləşdirilməyə başlanması. Mezolit dövrüdür. Burada da elə bir variantımız yoxdur. 68-ci suala baxalım. Əkinçiliyin maldarlıqdan ayrılması. 3. A. Bu doğrudur. Erkən Tunc dövründə əhalinin oturaq həyata keçməsi. Bu neolit dövrünə aid olan hadisədir. Ox və çomağın ixtirası. Bu mezolit dövrünə aid olan hadisədir. Çözmə yaylaq maldarlığının yaranması. Bu erkən Tunc dövrünə aid olan hadisədir. İbtidai maldarlığın əsasının qoyulması. Təbii ki, mezolit dövrünə aid olan hadisədir. Əziz abituriyentlər, kifayət qədər suallara baxdıq hər tərəfli. Videonu beğəndinizsə sonda like etməyi və daha çox belə videolar görmək istəyirsinizsə kanalıma abunə olun. Vaxtı-vaxtında paylaşılan videolardan xəbəriniz olsun. Sağ olun, salamat qalın.